Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Biləcəri qəsəbəsində 200 torpaq sahəsində 3 otaqdan ibarət həyət evimiz çıxıb satışa. Gördüyünüz bu həyət evidir. İri geniş həyəti var. Harsa 3-4 maşın yerləşən həyətidir. Evin ümumi görünüşünə baxaq. Həyətdə bu hissədə sanitar qovşağıdır. Tam təmirli. Sanitar qovşağı var. Bu hissədə qladovkadır. Evin yan tərəfinə, arxa tərəfinə keçməyə yer qoyulub buradan. Bura zirzəmsidir. Rahat şəkildə zirzəmi də gəzmək olur. Harca 10 daş kürsüdədir. Bura dəhlizdir. Solda bu hissədə mətbəxtdir. Sağda qonaq otaqdır. Evin ilki qiyməti təyin olunub 75.000 manat. Real alacaq qiymət dəyəndirim olacaq. Bura bir yataq otağı. Yataq otaqları da iridir, genişdir. Bura ikinci yataq otağı. Maraqlanmaq istəyənlər videonun aşağı səsində qeyd olunan nömrəyə əlaqə saxlasın. Bura isə sanitar qovşağıdır. Tam təmirli. Əgər sizin də satışdan əmləkiniz varsa, bizə müraciət edin. Qısa zamanda satışına kömək edək. Kanalımıza abunə olmağı unutmayın. Sağ olun, bu qədər.